Dostlar, gəlin belə bir açım deyim. Bu yeni il günü, bəhan görə belə bir sual açmaq istəyirəm. Ailəsi olan insanlara açmaq istəyirəm. E, ailəmdə ailə həyatımda xoşbəxt olacağam mı? Ailə həyatımı xoşbəxt olacağam amma hələ su mə insanlar baxa bilə, ailəli insanlar baxa bilər. Ailə həyatımda xoşbəxt ola biləcəyəm, yəni dostlar mən görə bilmirəm. Yetək birinci. 3 variant qoyacağam. Ailə həyatında xoşbəxt olacağam mı? Vəziyyət et. necədir? Eh. Necə olacaq? 3 variantdır. Pişik, qarğa, Xeyr. Birdən başlayıram. Ha, hazırda baxın, bax deyəcək. Sizin yenilə görə deyirəm, xeyr. Baxın, görs hədiyyələrdir. Bu dəqiqə vəziyyət ola bilsin. Bir az dəyişdi, bəlkə də ab havaya görə, yenilə görədir. Nəsə hədiyyələrdir. Bir az səhv olan, günah olan insanlar hardasa biraz yumşalıblar. Ha, hazırda evdə vəziyyət biraz belə sakitdir ə amma nə tər deyirlər ola bilsin hədiyyə verirsiniz amma sizdən inciyən insanlardır. Qalbını qırdığınız insanlar ola bilər. Qəbilənama hiss etmir, yəqin oşmaz. Belə bir vəziyyətlər, abı, havalar da bir çox evlərdə. Amma incikliklər var. Bax, uşaqlar da ola bilsin. Dəc uşaqları olan insanlar incikuş ola bilərlər. Və yaxud da ailəli deyilsinizsə, evinizdən, ailənizdən hər halda kimsə hardasa yaşayır. Ha əhətənizəki insanlar kimsə biraz incikliyi olan adam var. Biraz səbirli olmağa çalışın, dostlar. Burda belə bir şey görürəm. Ola bilsin, yaş həddi biraz elə yaş həddi var orda uşaqlar, hər biri gənclər də deyək ki, yeni yetmələr. Biraz onlar aqressiv olurlar da, dostlar. Bunu bilirsiniz, hamımız bilirik. Eee, onlarla çalışın biraz, eee, nə tə diyirlər, onların tərəfindən baxın bəzi şeylərə. Çünki e, hər dövrün öz düşüncəsinə. Ora dövrə uyğun uşaqlar yetişir, başa düşürsüz də. İndi bu demək ehtiyacı çoxdur. Mütləq çox ehtiyatla yanaşmalısınız, çox ehtiyatla danışmalısınız. Burada problemlər ola bilərsən, yaş mövzularının əlaqəlidir. Dünyaya baxışın əlaqəlidir, problemlər, başa düşürsünüzmü? Ailədə biraz evin içində yaşadığımız yerdə hansı formada olur olsun, biraz yola gedən, yol olmayan da biraz aqressiya olanda insan başqa şeydən də yaxşı, başqa yerdə, başqa sahədə işləri yaxşı getsə də insan özünü tam xoşbəxt hiss eləmir. Çünki əhval-ruhiyyəsi insan pis olur da. Bilirsiniz siz bunu özünüz. Buna görə çalışın, biraz səbirli olun, amma belə bir şey deyim sizə dostlar, çox da səbirli olmayın bəziləriniz. Bə bəziləriniz çox səbirlisiniz. Biraz çox iş edirsiniz. Amma Bə bəziləriniz də mən görürəm burada həddindən artıq əm imkan verirsiniz ki, yəni harın açınlar. Uşaqlarda ola bilər, balaca bir azda, yəni biraz indi qanan kimsə və yaxud da, da ola bilərlər yaşlı yaşlı olan adamlar da, yəni bax. Bu şeylərə fikir verin dostlar. Necə olacaq? Yaxşı olacaq hər şey. Biraz böyüyərsinizlər, biraz dəyişiklik olasıdır, inkişaf olasıdır və ə yaxşı olacaq. Bəli, müddə bu ailədə, bu yerdə, bu evdə məsələsin ailəniz hal-hazırda belədirsə və yaxud da gələcəkdə belə olarsa, belə bir şeylər yaşayarsınızsa, nəticə çox qəşəng olacaq və məmnun qalacaqsınız da, yəni. İnanın, yaxşı olacaq. Burada xoşbəxt olacaqsınız deyə bilərəm. Ailədə hər şey düzələcək. Narahat olmayın. Diqqətinizi işinizə, hobbinizə, nə bilinmən, sizi sevindirən şeylərə daha çox yönəldin. İkinci variant. Burada hər kəs öz aləmindədir, öz işində, gücündə, bu ailədə, bu evdə olacaq belə. İndi deyil, hələ ailə qurulmayıbsa, riyaldır. Və Hal-hazırkı vəziyyət belədir ki, hər kəs özü üçün ə, öz aləmi var burada hər kəsin. Bir var obşidir hər şey, bir o hər kəsla bir yerdə yaşasa da hər kəsin öz aləmi var burada. Ə, burada çünki maska taxılır. Harda necə maska taxmaq lazımdırsa, o maskanı taxa bilirlər. Burada. Görürsünüz, neçə maska var. Ə, və burada daha çox ola bilər. Kişi işə ailədirsə, kişi xeyliğı işinə diqqətlidir, qadının da sevgiyə ehtiyacı var. Başa düşürsünüz, diqqətə ehtiyacı var. Bəzənir, düzənir olabsin amma görmür də. Görmür adam. Yandakı adam onu görmür. Bu kişi xeyirəninə dədiət ola bilər. Başa düşürsünüzmü? Yandakı qadın da ona qarşı elə ola bilər. Yəni kişi də baxır, qadın da baxır ora. Hər kəs özünüzü götürün də burdan dostlar öz payınızı. Burada xoşbəxtlik çünki problemlidir biraz. Niyə? Çünki hər kəs bir nəfərin bölümüzdəki insanın diqqətə, sevgiyə ehtiyacı var. Başa düşürsünüzmü? Bağ çəkli göstərərəm sizə, özünüz baxın. Görsən insan öz işində, öz gücündədir. Qadın da bəzənir, düzənir, istəyir nəsədə elə etirazsız, sevgidə hər nədirsə, heçnə. Qocalıb gedir. İndi bu kişi də ola bilər, başa düşürsüzmü? Kişi baxırsa qadına aiddir, qadın bax qadın baxsa kişiyə belə başa düşürsüz nə demək istədiyimi dostlar? Burada biraz diqqət lazım və həyətənizə insana. Yaxşımı? Nə sizə diqqət lazımdır. Nə də ki, əhətangizəkə də amma indi hər halda baxan adam özü biləcək də. 3-cü variant. Hal-əhətlə xoşbəxt olacaq amma. Burda yaxşıdır. Burda burdakı insanlar daha çox yəqin ki Çöldə çox olurlar bunlar. Çöldə çox olurlar. ki aziya çəkir. Əgər ailədirsə. Qalın da yaxşıdır, qeydə qalır. Yaxşıdır burada. Belə belə pis görmürəm. Ola bilsin burada nə tərdi. E, i̇nsana çöldən daha çox kömək edirlər kim içəridə. Və ya da çöldəki insanlar ya da adamlar daha çox diqqət eləyir kim evi ailəsi. Bax bu belə də ola bilər burada. Nah, hə, bura diqqətə ehtiyac var. Sevgiyə ehtiyac var. Hədiyyələrə ehtiyac var qayr ehtiyac var burda. Necə olacaq? Burda yerə diqqət lazımdır da. Yoxdur, tək adam. Burdakı insan təkdir. İnsanların içində olsa belə təkdir. Görürsüz? Dostlar, belə bir şey deyəndə siz özünüz başa düşürsüz də, ehtiyac var burda. Burda da ehtiyac var. Başa düşürsüz? Bir insanla ailə quranda və yaxud da sevgili olanda, və yaxud da dost olanda, birincə düşünün. Bu insan sizə lazımdırmı? Siz bu insanı xoşbəxt edə biləcəksinizmi? Və onu xoşbəxt eləmək sizə xoşbəxtlik hissi gətirirmi? Özünüzü məcbur eləyəsizsə, bu mövzuyə girişməyin, o münasibətə girişməyin. Nə münasibət olur olsun da. Yox, əgər o şey hazır deyilsinizsə, qoy o insan öz həyatını yaşasın olduğu yerdə. Nətərdir elə. Vallah deyirəm, insan diqqətsizlikdən var ey, çürüyür. Bunu bilin. Həyatda ən vacib şey, şey diqqətdir. Sevgidir, nəvazişdir. Əgər bir ailə qurmusunuzsa, orada deyək ki, biraz soyuqluq varsa da, bax insanlara bal şirin söz eləb ki, hər şeyə əvəz eləyir bəzən də diqqət. Verəndə nə olar ki, bir şirin söz deyən insana, əhatənizdəki insana siz bundan nəsa itirməyəcəksiniz ki, düzdürmü? Kəbutanıชมiyim. İnsan vallahi bir sözlə elə insanlar var, mən fikirdə müşahidə etmişəm də, elə xoşbəxt olurlar. Xırda şeylərdən xoşbəxt olurlar. Vallahi. Maddiət vacibdir, düzdür, amma hissləri, sevgini əvəz eləmir. Yanınızdakı, əhətənizdəki insan var. Kim olur olsun, ana, valideynidir, uşaqdır, sevgilidir, həyat yoldaşıdır. Mütləq o insanın düşünür hiss eliyi hiss eliyi ona o insan bu dəqiqə nə hiss eliyir nə tər yaşayır həyatını yandakı insan ona nə verir mən başınızı ağrıtmaq istəmirəm e, yəni şeylərə fikri verin həmişə dostlar çox vacibdir insan bir az yaşlananda anlayır ki ən vacib şey münasibətdir insanların arasındakı münasibətdir vallahi ha gənc vaxtı belə elə ola bilər amma biraz yaşın çoxaldıqca, əgər müdrikləşirsənsə əlbəttə ki, elə insanlar var, tanıyıram mən. Vallah yaşlıları çoxdur da, insanın insanın maraqlarına baxıram da, görürəm o insan nə maraqlandırır həyatda. O adamı prostu yazdığım gəlir. Deyirəm gör insan neçə il həyatda yaşayııbdı, heçnə dərk eləmiyibdi də, heçnə. Bəzi balaca uşaqları görürəm, o insandan ağılludur. Qoşaçırsınızmı? İnsan özünü inşaf elətdirməlidir. İnsan e, getdikcə müdrik olmalıdır. Ağını itirməməlidir. Çox dəyərli şeylər var. Maddiyyətdən dəyərli şeylər çoxdur həyatda, dostlar. İnanın. İndi bir çoxunuz onu yaşlandıqca anlayacaqsınız. Bir çoxunuz əbədilikdən də ağlı yırsız. Nəysə. Çox da danışmayım, vaxt məhduddur burada da. Sağ olun dostlar, uğurlar arzulayıram.